Dünyada ilk dəfə vəhşi heyvanın müalicəvi xüsusiyyətləri məlum olan bir bitkini yaraya sürtməsi müşahidə edilib. Vəhşi orangutan yaraları ağrı kəsicilik xüsusiyyətinə malik olan bitki ilə müalicə edib. Almaniyanın Max Planck Heyvan Davranışı İnstitutunun və İndoneziya Universitetinin bioloqları sağ yanağından yara alan erkək Sumatra orangutanında müşahidə edib. Alimlər orangutanın ənənəvi insanların ağrı və iltihabı müalicə etmək üçün istifadə etdiyi dərman bitkisinin yarpaqları yığıb çeynədiyini və daha sonra barmaqları ilə bitki ekstraktlarını sağ yanağındakı zədəyə tətbiq etdiyini müşahidə edib. Onu da qeyd etmək lazımdır ki, heyvanlarda müəyyən özünə dərman davranışlarına dair sübutlar olsa da, indiyə qədər heyvanların yaralarını şəfalı bitkilərlə müalicə etdiyi heç vaxt məlum olmayıb.